Biz İdman Azərbaycan kanalının bir neçə əməkdaşını studiyamıza dəvət etmişik. Hal-hazırda onlarla söhbətə başlayacaq. Qonaqlarımız buyursun. Buyursun qonaqlarımız İdman TV-nin departament rəhbəri Vüqar Nəzarov, İdman Səhərin baş redaktoru Vüqar Vüqarlı və İdman Səhərin aparıcısı Könül xanım Mahmudova. Sabahınız xeyir olsun dostlar, xoş gəlmişsiniz. Bugün sizin gününüzdür, özünüzü evinizdəki kimi hiss eləyin. Xoş gəldik. Çünki əslində heç belə də bir fərq yoxdur, biz sizi özümüzdən ayırmırıq. Bir daha təbrik edirik, xoş gəlmişsiniz. Uğurlar arzulayın sizə. Və bu önəmli gündə mütləq qeyd etməliyik ki, bugün İdman TV Azərbaycanda idman siyasətini uğurla davam etdirir və ərsəyə gətirdiyiniz proqramlardan, verilişlərdən və ümumiyyətlə 24 saatlıq yayımdan bu nəticəyə gəlmək olur. Bu münasibətlə təbrik edirik. Təəssüratlarınızı buyurun bizim tamaşaçılarla bölüşün. Çox sağ olun, təşəkkür edirik. Buyurun, Vüqar, buyurun. Təşəkkür edirik, Rəşad bəy, Səhmən xanım. Təbriklərinizə görə minnətdarlığımızı bildiririk. Bizim də təbriklərimiz var, elə bir neçə gündən sonra Mədəniyyət kanalının yaşı olacaq. Biz də qardaş kanalın təbriklərini sizə çatdırırıq və nə xoşdur ki, biz bugün bu verilişdə iştirak edirik. Bəli, Rəşad bəy qeyd etdi ki, 2009-cu ildə idman kanalının yaranmasına artıq zərurət yaranmışdı və bildiyimiz kimi Azərbaycan idman ölkəsidir və məhz ölkə başçısı Milli Olimpiya Komitəsinin prezidenti də idman nəticəsində idmançılarımız bugün beynəlxalq arenalarda uğurlu nəticələrlə yadda qalırlar və 2009-cu ildə artıq belə bu uğurların təbliğatı, onların işıqlandırılması üçün bir zərurət ortaya çıxdı və bu baxımdan da Azərbaycanda ilk idman kanalının yaradılmasına qərar verildi. Artıq 13 il keçib və böyük bir müddət keçib. Televiziya üçün bəlkə də böyük bir müddət hesab olmaya bilər, amma il baxımdan... Amma gördüyünüz işlərdən bunu demək olar ki, onun içində çox böyük uğurlara imza atırsınız. Bəli, əlbəttə bizim kanal qış olimpiya oyunları, yay olimpiya oyunları, Avropa oyunları, İslam həmrəyli oyunları və bir çox beynəlxalq turnirlərin yayımçısı oldu və hesab edirəm ki, Azərbaycan tamaşaçılarına bunu uğurla çatdırdı və yüksək peşəkarlıqla çatdırdı. Çox doğru, yüksək keyfiyyətlə. Daxili yarışlardan danışdı. Bəli, daxili yarışlarda da çatdırdı. Çempionatlar, güləş üzrə çempionat, Azərbaycan çempionatı və s. Yəni, maraq dairəsindən nə olursa İdman TV çalışır, tamaşaçılar onu çatdırsın və bizim də layihə, yeni layihə sayılan sentyabr ayından İdman Səhər. Bəli, 2021-ci ildən etibarən İdman Səhər proqramı həftənin 5 günü. Həftənin 5 günü. 5 günü tamaşaçıların görüşünə gəlir. Səhərini məhz idmanla açmaq istəyənlər, ümumiyyətlə, bol idman informasiyası əldə etməyən insanlar məhz İdman TV-yə istəyirik tamaşaçılara çatdıraq və bu veriş də yaranıb məhz bütün idman növlərinin təbliği üçün. Bilirsiniz ki, bizdə əsasən insanlar futboldan maraqlanırlar və futbol da çox təəssüflər olsun ki, o qədər də pozitiv emosiyalar bizə bəxş eləmir. Ona görə biz çalışırıq digər idmanı. Məsələn, bizim verilişdə baxmayaraq ki, cəmi 5 ayda efirdədir, artıq 30 idman növündən çox bizə qonaqlar gəlib və hətta biz indiyə dək efirdə olmayan ya da ümumiyyətlə tam az sıx kütlədə tanınan idman növləri haqqında məlumatlar vermişik, onları əyani olaraq göstərmişik efirdə və bizim, bilirsiniz ki, AzTV yeganə kanaldır ki, hansının öz idman zalı var. Yəni, bütün Azərbaycan televizyon məkanında heç bir kanalın öz idman zalı, şəxsi idman zalı yoxdur. Və bu da son dövrdə inşa olunur. Və biz çalışırıq onu da təbliğ edək və ondan istifadə edək, ondan bəhrələnək və elə deyirik. Deməli, həftəyəçi hər gün demək olar ki, oradan biz canlı bağlantılar edirik. Maraqlı rubrikalarınız da var, açıq havada idmanlar var, insanları sövq edirsiniz. Gəlirə Könül xan da bir balaca bu barədə danışsa, nəzərə alsaq ki, o da elə səhər idman proqramının aparıcısıdır. Çox sağ olun, təşəkkür edirəm və bu fürsətdən istifadə edib bütün həmkarlarımıza, İdman TV-də çalışan, bütün dəyərli həmkarlarımıza təbrik edirəm, hər birinə uğurlar arzu edirəm. İdman mənim üçün əslində fərqli bir sahə oldu, çünki mən Azərbaycan televiziyasının səhər proqramından başlamışdım, amma İdman səhəri açılanda tam fərqli bir proqramla tamaşaçının qarşısına çıxdıq, çünki idman spesifik bir sahədir, fərqli bir sahədir və bura mütləq çıxırsansa, yəni aparıcı kimi burada fəaliyyət göstərirsənsə, məlumatlı olmalısan, mütaliyyə eləməlisən, idmanın növlərini öyrənməlisən. Bu baxımdan mənə əslində həm maraqlı oldu, həm də deyərdim ki, çox çətin oldu bir müddət. Amma nəzərə alsaq ki, ətrafınızdakı o əməkdaşları əksəriyyətli o sahədə peşəkarlardır və köməkləri sizdən əsirgə
yemədilər. Bəli, sözsüz əlbəttə ki, çox peşəkar bir komanda fəaliyyət göstərir. Çox, çox həddindən artıq. Savadlı redaktorlarımız. Söhbətlərimizdə də şahid oluram. Hansı məqama toxunursan idman sayəsində. Uşaqlar sanki əzbərdən söylürlər müəyyən məqamları, müəyyən məsələlər aydınlığı gətirirlər. Həmkarım Səbinənin sözünə qüvvət. Bu barədə bəxtiniz çox gətirir. Xüsusən də bir əlavə eləyib istəyirəm. Televiziya bildiyimiz kimi daim inkişafdadır. Yəni heç vaxt hər hansı bir əməkdaş deməz ki, mən hansı bir işin zirvəsindəyəm. Və biz daim öyrənirik və öyrədirik. Biz qeyd tamamilə doğru qeyd etdiniz kimi ASTV məktəbdir. Burada idman kanalının yaradıcılarından biz hal-hazırda bizim kanalda belə ustad əməkdaşlarımız bizlə fəaliyyət göstərir. Aydın Əliyev olsun, Fikrət Adgözəl olsun, kanalımıza rəhbəri Rövşən Minnətli olsun. Yəni daim biz onlardan öyrənirik. Biz o səslərlə böyümüşük. Bəli, o səslərlə böyümüşük və o səslərlə idmanı biz sevmişik. Və tamamilə doğru qeyd edir. İdman çox spesifik sahədir, çox çətin sahədir. Bəlkə də qırağdan biz Azarkök gözü ilə idman sahəsi, idman televiziya jurnalistikası asan görünə bilər, amma içinə girəndə daha çətinliklə qarşılaşırsan, amma hesab edirəm ki, bizim peşəkar komanda bu nöqtəsən layiqincə gəlir. O cümlədən də idman səhərinə əməkdaşları olan elə bizim yeni layihəmiz olan idman səhərinə əməkdaşları. Mən bir məqamda qeyd etmək istəyirəm ki, idman kanalının bu yaxınlarda daha bir əlamətdar hadisə olub. İdman kanalında bizim müasir studiyamız istifadəyə verilib. Təqribən bir neçə ay bundan əvvəl yüksək texnoloji avadanlarla təhsil olma studiyamızdır və həmin studiyamız bizə imkan verir ki, bugün biz oradan daha maraqlı verişlər efirə çıxaq, həmin maraqlı idman səhər məsələ. İdmançılar gəlsin studiyaya. Bəli, daha rahat şəkildə özlərini həmin studiyada hiss edirlər, daha rəngarəng, yüksək dizaynla hazırlanmış studiyadır ki, yüksək texnoloji avadanlarla təhsil olma studiyadır ki, və bu da bizə imkan verir ki, nəinki idman səhər və digər bizim sahə verişlərimiz var ki, idmanın digər sahələrinə əks etdirən sahə verişlərimiz var ki, 2 saatdan bir gün ərzində 6 dəfə efirə çıxır. Bizim canlı bağlantılarımız olur. Yəni bu da qapalı səhmdar cəmiyyətinin texniki imkanları səviyyəsində mümkün olur ki, və buna görə də mənlə kanal rəhbərliyinə də, qapalı səhmdar cəmiyyətinin rəhbərinə də minnətdarım bildirirəm ki, bu imkanları bizə yaradıb və bu gün biz rahat şəkildə idmanımızın təbliğini daha azarkeşlərimizə, tamaşaçılarımıza daha rahat şəkildə çatdıra bilirik. Eyni zamanda o beynəlxalq yarışları da tamaşaçılara qüsursuz şəkildə təqdim etmək də əlbəttə ki, bizim texnikanın gücündən xəbər verir. Bunu da qeyd etdik. Nə gözəl, eyni zamanda mən vurgulamaq istəyirəm ki, bugün İdman TV bütün belə deyək, zövqdə olan idman sevərlərin zövqünü oxşamağı bacarır. Yəni, ərsəyə gətirdiyiniz proqramlardan bu nəticəyə gəlmək olar. İstər idman həftəsi olsun, istər flagman olsun, eyni zamanda sabahın ulduzları. Yəni, siyahı geniş şəkildədir və biz o proqramların hər birinə baxanda görürük ki, həqiqətən də Azərbaycanda idmanın inkişafı və gənclərə, hətta uşaqlara idmana sevdirmək üçün böyük işlər görürsünüz. Elə istəyərdim, biraz proqramlardan danışaq. Elə ilk öncə proqramlardan elə bir ilk səhər bizim proqramımızın ilk verişi olan elə Vüqar özü danışsın ilk səhərdə. Çünki səhəri doğrudan da necə açsınsa səhər elə davam gedir və biz də çalışırdıq ki, məhz səhər saat 9-da ki, bizim telekanalı kimsə baxmaq istəyirsə, o düyməni çevirməsin başqa bir yerə və ona görə əlimizdən gələni eləyirik və müxtəlif, yenə deyirəm, müxtəlif səbkili qonaqlar və ən əsas müxtəlif idman növlərindən insanlar çağırır ki, mən misal üçün, nə bilim, belə deyək də, çox insana bəlli olmayan, misal üçün, Wing Chun idman növü, Aikido idman növü, sonra əksinə populyar olan karate, kickboxing və judo idman növlərindən, onlardan biri var ki, siz kənardan ancaq yarışları izləyirsiniz. Hər bir qonağa gəlib o sualları, biz artıq qonaqlar bezir o suallardan ki, idman nailiyyətləriniz, planlarınız və s. Biz onları o qonaqların digər tərəfdən göstərmək istəyirik. Onların digər xüsusiyyətlərini açmaq istəyirik. Orada bizim səmimi söhbət rubrikamız var. Haradan ki, qonaqlar qısa bir müddətdə maraqlı, qeyri-adi suallara cavab verirlər və bilirsiniz ki, səmimiyyət orada yanır ki, fikirləşməyəndə tez cavab edir. Və bu səmimiyyətdən, bu sual cavabdan, bu dialogdan irəli gələn əsas nəticə odur ki, gənclər, evlatlarımız baxırlar, çox böyük maraq göstərirlər. Bu çox doğrudan da təqdirə layiq bir işdir. Əsas da odur ki, rəhbər, biz söhbət ancaq maddiyyatdan getmir. İşi sevirsənsə, mən hər zaman demişəm ki, insan birinci o işi sevməlidir. Sevirsənsə, sən maddi tərəf sonra özü-özünə gələcək. İşi sevmirsənsə, ancaq maddiyyət tərəfini düşünürsənsə, o iflasa, qırılır, o artıq səmimiyyətdən riyakarlığa getirir və ona görə bizdə kollektiv həm peşəkar, həm də işini sevən uşaqları çalışmışam ki, cəlb edeyim. Görəndə ki, yox, bu insan, məsəl üçün, o sevgi artıq
tükənir vesaire. Biz o insanla çalışırıq, uzaqlaşaq. Çünkü alınmır. Ve rehberi de sağ olsun, biz nəsə istəyəndə, bizə nəsə lazım olanda dərhal çalışır bizim məsələlərimizi həll etsin. Yeni deyirəm, maddiyyatdan gəlir, burada texniki məsələlər də var. Diqqət var burada. O diqqəti hiss eləyəndə adam 1-5 çalışmaq istəyir. Çox doğru. Və mən çox şadam ki, belə bir kollektivə, belə bir mühitə düşmüşəm ki, orada insana diqqət göstərilir. Əsas bu dəqiqə odur. Yəni peşəkarı hansısa bir kollektivdə saxlamaq üçün ora diqqət olmalıdır. O diqqət varsa deməli o kollektiv də o işdə düzgün gedir. Yəni sizdə də yəni belədir bizdə. Əlbəttə. O diqqəti hiss eləməyəndə adam o maddiyyat tərəfini ümumiyyətlə düşünmək belə istəmir. Tamamilə doğrudur. Çox doğru könül. Bilirsiniz o diqqəti söylədik. Həm rəhbərlik tərəfindən, həm kollektiv tərəfindən diqqət, həm də tamaşaçılar verilişlərə, layihələrə diqqət eləyəndə bu 1-5 olur, yox? Əlbəttə, elədir. Və gəlin elə Məryəm xanım da siz öz ifası ilə təbrik etsin. Bəli, Məryəm xanım Şabanova. Təbrik eləsin sizi bu gününüzü. Buyurun, onun ifası İdman TV-nin adını için. Ümumiyyətlə, hər zaman diqqəti cəlb edən xanımdır. Çox sağ ol, çox sağ ol. Gözəl ifa idi. Təşəkkür edirik. Yenə biz Məryəm xanımı eşidəcəyik. Hələ ki, qonaqlarımızla, daha doğrusu həmkarlarımızla söhbəti davam etdiririk. Bəli, harada qalmışdıq? Mən əli biraz öncə sizin ərsəyə gətirdiniz, yəni İdman kanalı ərsəyə gətirdi, digər proqramlar haqqında.
Size sual müraciət elədim. Mövzunuz bir balaca dəyişdi. Orada qaldığımız yerdən davam etmək istəyirəm. Sadaladığım proqramların hər biri Azərbaycanda gənclərin bu sahəyə maraq göstərməyinə yönəlib deyirik və yəqin ki, bu fikirdə də yanılmırıq. Əlbəttə, tamamilə doğru qeyd etdiniz. Biz təkcə idmanın təbliğatçısı deyirik, həm də sağlam həyatın, sağlam yaşayışın təbliğatçısı. Bugün əgər hansı bir idmançımızı bir efirə çıxarırsa, onun uğurlarına danışırıqsa və bu da gənc nəslində idmana maraq yaratmasına irəli gəlir. Və təsadüfi deyir ki, mən xatırlayıram, 2008-ci ildə Pekin Olimpiya oyunlarından sonra Elnur Məmbədinin Olimpiya çempionundan sonra nə qədər insanın judo idman növünə marağı artdı, nə qədər insan valideynlər uşaqlarını judoya yazdırdılar. Sözsüz ki, burada Elnur Məmbədinin xidməti var, amma eləcə də təbliğatı baxımından da bizim kanalın medianın rolu var. Bu medianın rolu da yüksək qiymətləndirmək lazımdır ki, məhz sağlam həyatın təbliğatçısıdır, həm də bir uğurların işıqlandırılmasına yanaşı, həm də sağlam həyatın təbliğatçısıdır. Və biz bu yöndə fəaliyyət göstəririk. Biz təkcə idmanımızın işıqlandırılması yox, həm də biz başqa bir istiqamətdə sağlam həyatın təbliğatçısı kimi fəaliyyət göstəririk. Bununla bağlı bizim xüsusi verişlərimiz var. Sport gücü verişimiz var. Sonra əlavə bizim xüsusi buraxışlarımız var ki, narkomaniya yox deyək, siqaretə yox deyək. Və belə bir layihələrimiz var ki, bu da sağlam həyatın təbliğatında ən mühüm rollardan bir rol oynayır. Eyni zamanda bizim xəbərlər proqramında biz bununla bağlı maarifləndirici süjetlər hazırlayırıq. Təkcə yəni biz idman yarışlarla kifayətlənmirik. Eyni zamanda bir mövzu olaraq hər hansı bir pis vərdişlərdən idmançılarımızın və yaxud da yeni yetmələrimizin uzaq durması, cəmiyyətimizin sağlam həyatı inteqrasiyası üçün də maarifləndirici süjetlər hazırlayırıq. Hesab edirəm ki, bu lazımdır, gənc nəslin sağlam yetişməsi vacibdir. Çünki elə bir sahədir ki, idman elə bir sahədir, televiziya elə bir sahədir ki, çağırılmamış qonaqdır və insanların qapısını döymədən evlərinə girir televiziya və televiziyanın hər bir, televiziyadan səslənən hər bir fikir ciddi qəbul olunur. Baxımdan da biz üzərimizə ciddi bir missiyanı götürmüşük, həm idmanın təbliğatçısı, həm də sağlam həyatın təbliğatçısı kimi bu missiyanı uğurla davam etdiririk. Vüqarın sözünə qüvvət, bizdə hətta aparıcılar özləri belə sağlam həyat tərzi keçirlər. Fikir verirsiniz yoxsa yox, idman TV-nin aparıcıları hamısı. Boy buxunu elə qoyuram o yana, yəni sağlam həyat tərzi keçirən, idmanla məşğul olan uşaqlar. Yəni bizdə o qədər özləri də dadanıblar, yenə deyirəm, zala da getdilər, yəni istifadə edirlər idman zalından, yetərincə istifadə edirlər. Yəni idmanı təbliğ edir də, özləri də artıq peşəkar olmasalar da bir idmançıya və idmanı öz həyatlarının belə bir əsas... Müxbirlərindən tutmuş aparıcılarımızda kimi hamısı... Görürəm, idmanla aranız necədir? İdmanla aram yaxşıdır. Belə görünür ki, çox yaxşıdır. Əslində, bəli, xarici görünüşündə baxanda bunu demək olar. Çox sağ olun və çalışıram ki, diqqət yetirim. Əvvəl qidalanma ilə aram daha yaxşı idi. Bizim desəm, idmana keçdikdən sonra... İndi isə düzgün qidalanma. İndi məsuliyyət daha çoxdur. Həm idman, bəli, əlbəttə ki, məsuliyyət. Mən təzə gələndə elə bilirdim ki, Körün xanım əvvəl gimnastika ilə məşğul olub. Bəli, bilirsiniz dostlar, bir az əvvəl söylədiniz gənclərə bu idmanı aşılamaq, idmanın gözəlliklərini, idmanın insan həyatında, ümumiyyətlə, bəşəriyyatda olan bir rolunu biz qeyd elədik. Amma burada unutmayaq ki, Azərbaycançılıq, elə nəzər salsaq 2015-2017-ci illərdə Azərbaycanda böyük bir idman bayramı yaşandı, idman təntənəsi yaşandı və bunu da siz çox gözəl ustalıqla, çox profesionalcasına bütün dünyaya bəyan etdiniz. Bu da həm Azərbaycanımızın gözəlliyidir və onu da nəzərə alsaq ki, Azərbaycan idmanı, idmançıları Sovet dönəmindən bu yana hansı uğurlu intibah dövrü keçiblər. Siz də bunu uğurla davam etdirirsiniz və təşəkkür edirik sizə. Azərbaycançılıq, idman Azərbaycanı deyəndə fikirlərinizi eşidək. Bilirsiniz, idman sağlamlıqdır və bizim Azərbaycan millətinin bu qanında, canında olan bir şeydir. İdman sağlamlıq, idman sağlam həyat, döyüşən bir ruhdur. Yəni, əgər biz sağlam olmaq istəyiriksə, bir döyüşən, gənc, vətənpərvər gənclər yetişdirmək istəyiriksə, sözsüz ki, bu yol ən birinci növbədə sağlam bədəndən və idmandan keçir. Və bu istiqam hesab edirəm ki, Azərbaycan bu ölkədə, dünya ölkələri arasında ən xoşbəxt ölkələrdəndir ki, bizdə yəni, idmanı sevən gənc, vətənpərvər yəni, övladlarımız, həm oğlanlarımız, həm qızlarımız var ki, və bunu da biz elə ikinci Qarabağ müharibəsində də 44 günü vətən müharibəsində də biz bunu şahid olduq ki, məhz onlar öz fiziki güclərinin hesabına, əgər bu gün Cıdır düzündə o qayalara qalxan insanların fiziki qüvvəsi olmasaydı belə, biz vətən müharibəsində bəlkə də bu qara əldə etməzdik. Yəni onlar idman həm də vətənpərvəli, həm də güc və qələbə deməkdir. Və bu baxımdan da Azərbaycan xalqının bəxti gətirib ki, biz idmanı sevən və idmançı bir xalqıq. Həm də bizdə idmanı brendə çevrilmiş artıq idmançılarımız var. Məsələn, Rafael Ağayev kimi idmançılarımız var, Tofiq Musayev kimi idmançılarımız var. Hansı ki, biz hər zaman nə deyirdik, çalışırdıq ki, o
xüsusən də o sənət nümayəndələrində arasında söz var ki, deyir, Azərbaycandan kənarda tanınmasız falan. Və idmanda da belədir. İdmanda da deməli olar ki, hansı bir ölkədə çalışan 90% idmançılar tanınmır öz ölkəsindən başqa. Amma Azərbaycan kimi balaca bir ölkə, yəni 10 milyonluq bir ölkə, ən azı 10-12 elə idmançısı var ki, dünyanın hər bir yerindən tanınır. Elinur Məmmədlidən tutmuş, Rafael Ağayeva kimi. Siz təsəvvür edin, mən 2 il bundan öncə getmişdim, məsələn, judo turnirini işıqlandırmağa Abu Dhabi kimi bir yerdə, yəni Birləşmiş Ərəb Əmirliklərində və orada zalda Rafael Ağayevin yekə bir portreti post. Baxın, turnir tam judo turniri, yəni başqa bir idmanı, amma onun portreti, yəni o brend kimi onu təbliğ edirlər. Və o, əlbəttə, çox bir sevindirici aldı ki, nəinki Azərbaycanın bayrağı, Azərbaycanın oğulları, Azərbaycanın qızları tanınır, yəni bir idmançı kimi və ölkəsini də təbliğ edirlər, özləri də təbliğ olunurlar və yenə də gəlir çıxırıq nəyə, o sağlam bədəndə sağlam ruh prinsipinə ki, Azərbaycan idmançıları həm sağlamlığı, həm ölkəsini, həm də özlərini, bax, belə gözəl təbliğ edirlər. Bu, son 10-12 ildə, yəni ondan öncə bəlkə də mənə deyərlər ki, yox, elə deyil, amma doğrudan da Azərbaycanı dünyada kütləvi surətdə tanınan və tanınan idmançılarımız indikindən qat-qat az idi. Belə inkişaf... Son illərdə daha yüksələn xətt üzrə inkişaf elədi. Hə, Könül, başqa hansı layihələrdən danışmaq istərdiniz? Bax, siz mən Könülün neçə dəfə qonaq olmuşam. İdman, sənət, o fərqli idmançıları başqa nöqtəyi nəzərindən tamaşaçılara çatdırmaq. Könül kimi verişi var, bilinməyən sən verişində də orada da çox gözəl fəaliyyət göstərdim. Əslində, İdman TV-də fəaliyyət göstərdiyim müddətdə çalışdım ki, idmanı, çünki bizdə ümumi bir idman haqqında anlayış var. Məsələn, idmançıları daha çox biz idman uğurları ilə tanıyırıq. Digər yönləri ilə, ümumiyyətlə, fəaliyyətləri ilə, şəxsi həyatları ilə o qədər də tanımırıq və mən düşündüm ki, bu mövzunu işıqlandıraq. Həm idman olsun, həm incəsənət olsun, musiqi olsun, biraz əyləncə olsun və bu baxımdan Bilməyən Mən layihəsini həyata keçirdik. Çox sağ olsunlar. Əfərliyə təşəkkürümü bildirirəm. Belə bir şərait yaratdılar, imkan yaratdılar və biz artıq bir ildən artıq da verilişimiz efirə gedir və çox maraqla da qarşılanır. Maraqlı qonaqları olur. Bəli, Rəşad özü də bizim efirin qonağı olur və biz idmançıları dəvət edirik. Uğur qazanmış idmançıları, Azərbaycanı yüksək səviyyədə təmsil etmiş idmançıları. Onların uğurlarını da əhatə edirik. Əlbəttə ki, idmana da toxunuruq. Eyni zamanda onların digər bilinməyən tərəflərini, məsələn, maraqlarını, hobbilərini. Yeganə verişdi ki, harada qonağın özündən soruşurlar ki, siz kimdən istəyirdiniz efirə çıxasınız? Yəni, idmançını çağırıb, ondan soruşurlar. Yəni, dostları ilə birlikdə, sənət dostu ilə birlikdə efirə dəvət edirik. Elə bir... Çox gözəl, gözəl düşünülmüş bir addımdır. Çox sağ olun. Və yeri gəlmişkən, hər ikiniz canlı efirə aparıcısınız. Maraqlıdır bu. Canlı efirdə hər zaman o gözlənilməyən, maraqlı məqamlar yaşanır. Bax, sizin də başınıza gələn o yadda qalan hadisələrdən bizimlə danışardınız, bölüşərdiniz. Əslində, çünki tamaşaçılara o məqamlar hər zaman maraqlı olur. Bəli, əslində maraqlı məqamlar çox olur. Mən birini belə danışdım ki, verişə gəlir, mən verişin həm layihənin rəhbəriyəm, həm də belə kritik məqamları bilə görürsən, doğrudan da efirə çıxmağa lazım olanda aparıcı kimi fəaliyyət göstərirəm. Sözüm nədədir, bir dəfə bizə qonaq gəlmişdi verişə bir duman növündən. Deməli, canlı efirdir, hər zaman biz səhər-səhərdə bir də belə bir dünən də deyirik ki, səhər-səhər dəqiqləşdirik ki, bu vaxtı burada olun, efir canlıdır filan. Gəlir, veriş bitir, qonaq artıq çıxır, gedir, işıqlar sönür və onun sualı çox maraqlı olur ki, deyir, biz bu veriş deyir, canlıydı. Və yaxud da nə vaxt efirə gedəcək? Nə vaxt baxacaq efirdə, adam qalır ki, qardaş baxır. Yəqin yuxudan tam oyanmış olmurlar ona görə. Bir də görürsən ki, gəlirlər, o bir tıxaclarda qalırlar və onda biz artıq öz arxivimizdən sücretlər çıxardırıq olan ki, verişi öz axarıyla getirir. Əslində bu yaxınlarda olmuşdu belə bir şey. Necə olmuşsa, daha əşraqlı eşitdə. Yox, yox, burada bir canlı efirdə hər məqamlar olur. Əlbəttə ki, o bizik. Bütün hadisələrə hazırlıqlı olmaq var. Gəlməli ki, 9-da efirdir. Amma qonaq nə qədər ona deyirsən ki, bax, tıxaclar, ona rahat olmuyor, problem yoxdur, problem yoxdur, problem
Ona 9-10 dakika almış yer ki yok. Ama Bukar Bey gelme itiraf edin ki bu canlı efirin de tadı duz olur. Evet. Biraz gelişmeler olanda. O konak katanda. Biraz o heyecanı belli yaşayanda. O az kala o 100 metrede dünya rekordu koyanda ki kasa kasa gelsin. Yani bir başından o bir başından. Maşın orada kalır. O elbette o efirin öz tuzlu lezzetidir. Doğru diyorsunuz. Yani siz mesela... Aslında elə canlı efirin maraqlı edən də odur. Yəni bu cür yadda qalan məqamlardır. Mən düşünürəm ki, bu zaman işin peşəkarlıq ortaya çıxır. Tərəfi yəni ki, bəli, çıxır, bəli, bu vəziyyətdən necə çıxmaq lazımdır? Ümumiyyətlə efiri necə aparmaq lazımdır ki, tamaşaçı bunu hiss etməsin və veriliş öz axarı ilə davam etsin? Düşünürəm ki, elə İdman TV kollektivi də bütün proqramlarımız olsun, canlı efirlərimiz olsun, xəbərlər və digər bütün proqramları nəzərdə tuturum. Peşəkar insanlar çalışırlar. Peşəkar redaktorlarımız, aparıcılarımız, şərhçilərimiz fəaliyyət göstərirlər. Bu baxımdan da istənilən çətinliyin ötəsindən gözəl şəkildə gələ bilirik. Aparıcılar, bilirsiniz, redaktorun işi nədir? Qulağa nəsə demək, istiqamətləndirmək. Amma redaktor gəlib aparıcının yerinə onu danışmır axı. Və adama doğrudan da həm zövq verir ki, ləzzət edir ki, aparıcı dərhal sən nə demək istədiyini dərhal tamaşaçıya çatdırır, qonağa çatdırır və düzgün. O aparıcı ilə redaktor arasında o bağ çox önəmlidir. Yeri gəlmişkən buradan öz redaktorlarımıza salamlayırıq. Proqramımız artıq yetkinlaşır. Çox sağ olun ki, gəldiniz. Redaktorlarımız deməkdir ya. Bax, biz özümüz artıq vaxtı bilirik ki, proqramımız yetkinlaşır. Onlar da oradan deyir, 2 dəqiqə qalır, 1 dəqiqə qalır. Kollektivimizə də buradan salamlar olsun. Bütün kütlədə çalışan, studiyada çalışan əməkdaşlarımız. Amma bütün təbriklər təbii ki, bugün sizindir. 13 yaşınız olur. Sizə uğurlar arzulayırıq, can sağlığı arzulayırıq. Əziz dostlar, bir də arzulayırıq ki... Hər zaman birinci olun. Bəli, hər zaman birinci olun və Azərbaycan idmançılarının uğurlarını hər zaman, hər zaman sizdən işləyirik. Biz də sizi gözləyirik öz ad gününüzdə bizim efirdə. İnşallah. Görüşmək ümid ilə deyirik. Bir daha bütün İdman TV-nin yaracı heyətini səmimi qəlbdən təbrik edirik. Uğurlarınız bol olsun, sizin uğurunuz. Ümumiyyətlə, bütün Azərbaycanın uğuru deməkdir. Proqramımızın qonaqlarına gəldikdə isə bir daha xatırladaq ki, İdman TV-nin departament rəhbəri Vüqar Nəzərov, İdman Səhərin baş redaktoru Vüqar Vüqarlı və İdman Səhərin aparıcısı Könül xanım Mahmudova bizim qonaqlarımız idi. Dostlar, çox sağ olun ki, səhərinizi bizimlə açdınız. Bilirsiniz ki, həftənin 5 günü səhər saat 8-dən 10-a qədər səhər çağı efirdə olur. Görüşmək ümidi ilə deyirik və Çinici Mağazalar Şəbəkəsi sizə də böyük və dərin təşəkkürümü bildirirəm. Bəli, bu günlük bizim səhər çağından bu qədər. Minnətdarıq, neçə-neçə gözəl səhərlərdə görüşmək müdürlər. Musiqi ilə başladıq, musiqi ilə də proqramımıza nöqtəni qoyacaq. Məryəm Şabanov ifa edir bizim üçün. Çox sağ olun, minnətdarım dostlar. Sağ olun.